Kəlbəcərdə Erməni diversantın dövlət sərhədini pozması ilə bağlı cinayətçi başlanılıb. Baş prokurorluqdan verilən məlumata görə, avqustun 16-sında Azərbaycan-Ermənistan dövlət sərhədinin Kəlbəcər rayonu ərazisinə keçən hissəsində Ermənistan silahlı qüvələrinin təxribat-diversiya qrupu tərəfindən Azərbaycanın dövlət sərhədinin pozulması faktı ilə bağlı Azərbaycan Baş Prokurorluğunun İstintaq İdarəsində araşdırma aparılıb. Araşdırma zamanı Ermənistan Silahlı Birləşmələrinin üzvü və qerillərinin qabaqcadan əlbir olan bir qrup şəxs qismində beləşib, avqustun 16-sında saat 11-radialərində Azərbaycanın mühafizə olunan dövlət sərhədini qanunsuz əldə edib daşıdıqları odlu silah və döyüş sursatları ilə birləşə qanunsuz olaraq nəzarət buraxılış məntəqələrindən və gömrük nəzarətindən kənar keçməklə ölkəmizdə ictimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq, dövlət hakimiyyət orqanları tərəfindən Azərbaycanın ərazi bütövlüyü ziddinə qərar qəbul edilməsinə təsir göstərmək və milli düşmənçilik salmaq məqsədi ilə insanların həyatını olması, onların sağlamlığına zərər vurulması, əhəmiyyətli əmlak ziyanının vurulması üçün Azərbaycanın Kəlbəcər rayonunun İstilsu kəndi ərazisində yerləşən ən saylı hərbi hissənin hərbi qulluqçularına odlu silahla atəşlər açmaqla onlara qarşı zor tətbiq edib terror aktı törədəcəkləri ilə hədələmələrinə əsaslı şübhələr müəyyən edilib. Azərbaycan Silahlı Qüvvələrinin hərbi quluçluları tərəfindən təxribat-diversiya qrupunun üzvü saxlanılmaqla ondan cinayətin alət və vasitələri götürülüb. Qeyd edilən faktlarla bağlı Baş Prokurorluqda Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayətçi başlanılaraq ibtidai istinaqın aparılması Baş Prokurorluğun istinaq idarəsinə həvalə edilib. Hazırda cinayət hüzrəyə yaradılmış istindaq qrupu tərəfindən təxirə salınmaz zəruri istindaq tədbirləri davam edir. İstindaqın gedişatı və nəticəsi barədə ictimaiyyətə ətraflı məlumat verilməsi təmin ediləcək